Rusiyanın Saratov, Nijni Novqorod və Volqoqrad vilayətlərində donuzlarda Afrika taunu aşkar edilib. Xəstəliyin qeydə alındığı ferma və təsərrüfatlarda karantin elan olub. Qeyd edək ki, bir müddət öncə eyni hal Polşa və Estoniyadakı təsərrüfatlarda da müşahidə edilib. Dövlət Baytarlıq Nəzarəti Xidmətinin mətbuat katibi Yolçu Xanbəli ATV xəbərə bildirib ki, Rusiyanın həmin vilayətlərindən bizə donuz əti gətirilməsi qadağan olunub. Eyni zamanda ölkədə satılan donuz əti baytarlıq yoxlamasından keçdikdən sonra satışına icazə verilir. Azərbaycan Respublikası olaraq biz ancaq o ölkələrdən gətiririk ki, həmin ölkələrdə epizodik vəziyyət sabit olsun. O cümlədən İspaniya, Kanada, Almaniya və digər ölkələrdən, yəni biz donuz əti və donuz piyləri gətiririk. Azərbaycan üçün elə bir təhlükə mövcud deyildir. Çünki bizim ölkədə Afrika taununa görə epizodik vəziyyət sabitdir və donuzçuluq təsərrüfatlarına mütəmadi nəzarət olunur.